İşsizlikdən sığorta və dövlət sosial müdafiə fonlarının sərbəst vəsaitlərinin investisiya kimi işlədilməsi son illərdə sosial müdafiə sistemində aparılan islahatlar nəticəsində mümkün olub. Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov Reala bildirib ki, vəsaitlərin investisiyaya yönəldilməsi əlavə gəlirlər formalaşdıracaq. Bu, həm də vəsaitlərin indeksasiyasına çəkilən xərclərin kompensasiyasına imkan verəcək. Əslində, dəyişikliklər və qəbul edilən qaydalar öz-özlüyündə inqilabi xarakter daşıyır və öncədən onu bildirməliyəm ki, indiyə qədər belə bir təcrübə yox idi. Yəni, Azərbaycan Respublikasında bu ilk dəfədir ki, hər iki fonda belə bir səlahiyyət verilir, böyük bir etimad göstərilir. Həmin fondların sərbəst vəsaitlərinin investisiyaya cəlb edilməsi üçün şərait formalaşdırılır. Son illər ölkəmizdə həyata keçirilən islahatlar, sosial sığorta sisteminin möhkəmləndirilməsi, fərdi sosial sisteminin sağlamlaşdırılması, adını çəkdiyim hər iki fond tərəfindən aparılan xərc əməliyyatlarına nəzarət sisteminin gücləndirilməsi həmin fondların sərbəst vəsaitinin formalaşmasına imkan yaratmışdır. Və sözsüz ki, həmin vəsaitlərin sadəcə xəzinədə saxlanılmasından hər hansı benefit əldə olunmur, belə deyək. Və əksinə, həmin vəsaitlər ildən ilə indeksləşdirilir və bu indeksləşdirilmə də öz-özlüyündə hər iki fond üçün əlavə yük deməkdir. Və bu vəsaitlərdən optimal istifadə edilməsi, həmin vəsaitlərin dövriyyəsindən əlavə gəlir əldə edilməsi və fondun maliyyə dayanıqlığının möhkəmləndirilməsi ilə bağlı dövlət başçımız tərəfindən bu tapşırıq verilib ki, hər iki fondun sərbəst vəsaitləri investisiyaya cəlb olunsun. İnvestisiya vəsaitlərindən əldə olan gəlirlərin istifadə qaydası da cənab prezident tərəfindən müəyyən edilmişdir. Sərbəst vəsaitlər Azərbaycanın dövlət qiymətli kağızlarına, Mərkəzi Bankının qiymətli kağızlarına, həmçinin dövlət zəmanəti ilə təmin olunmuş istiqrazlara yönəldiləcək ki, nəticədə investisiyaların rentabelliyi təmin ediləcək. İqtisadiyyat doktoru, İqtisadi Resursların Öyrənilməsi Mərkəzinin direktoru Ruslan Atakişev Reala bildirib ki, bu gəlirlər əhalinin sosial müdafiəsinin əhatə dairəsini genişləndirəcək. Dövlət, yəni bu toplanmış həmin bu fondlardakı sərbəst, istifadəsiz vəsaitlərdən daha, yəni səmərəli istifadə etmək yolu ilə əlavə gəlir mali mənbəyi əldə edir ki, bu mali mənbələrini də həmin o qaydalarda təsbit olduğu kimi digər istiqamətlərə xərcləmə imkanı var. Bu da nədir? Yəni orada göstərib konkret olaraq ki, yəni həmin vəsaitlər ki, yönəldikdən sonra əlavə, yəni bir mənfəət əmələ gəlir, onlar yönəldiləcəkdir həmin fondların sosial təminatla bağlı xərclərin istiqamətinə, o cümlədən də işğaldan azad olmuş ərazilərdə sosial yönümlü, yəni xüsusən də yəni ki, dövlət sosial müdafiə fonu işsizliklə bağlı onların infrastruktur formalaşmasına və həmçində əlillərin, qazilərin ehtiyaclarının ödənilməsi istiqamətinə yönələcək. Onun sözlərinə görə, işsizlikdən sığorta və dövlət sosial müdafiə fondlarının sərbəst vəsaitlərinin investisiya kimi işlədilməsinə qərar vermiş dövlət həm də risklərdən sığortanın qayğısına qalıb. Dövlət maksimum dərəcədə çalışıb ki, burada risklər sığortalansın. Yəni bütün hallarda ümumiyyətlə risk həmişə var. Sadəcə riskin aşağı salınması, idarə olunmasına bağlı bir sıra bir tədbirlərin şahidi oluruq. Bu Mərkəzi Bank tərəfindən vəsaitlərin idarə olunmasında dəstəyin olması. İkinci olaraq, xüsusən də bu vəsaitlərin idarə olunmasından bağlı, yönləndirilməsindən bağlı maliyyə alətlərini, yəni biz görürük. Xüsusən də burada biz görürük ki, yəni Mərkəzi Bank tərəfindən və yaxud da dövlət tərəfindən buraxılan qiymətli kağızlar, istiqrazlara bu pulların yatırılması yönəlib. O cümlədən də dövlət tərəfindən zəmanətli, belə deyək ki, müxtəlif yəni, depozitlərə yönəldilməsi nəzərdə tutulur və həmçində repo əməliyyatları ki var, o da yəni dövlət tərəfindən zəmanət. Yəni dövlət bir növ öz zəmanəti ilə bu vəsaitlərin idarə olunmasını həyata keçirməklə, önə çəkməklə sabahlarım, yəni burada bir risk yarandı, o vəsaitlərlə bağlı problemlər yarandığı zaman, yəni artıq dövlət onu qarşılama bir öhdəlik götürür. Ekspert risk səviyyəsini aşağı salan daha bir amil kimi investisiyaların ölkənin ən güclü 5 bankına yönəldilməsini göstərir. Bu bankların aktivlərinin həcminin və bazar payının böyük olması onların maliyyə vəziyyətinin sabitliyinə imkan yaradır. Bu isə təbii ki, sərmayələrin etibarlılığına zəmanət verir.